Düşünmürəm ki, bizimlə tamamilə dürüst oldunuz, çünki sən həqiqətən də dediyin insan deyilsən. Deyəsən təmizləməyin vaxtıdır, elə deyilmi, Oswald? Fakt budur ki, sizi lazımsız yerə qorxutmaq istəmədik. Amma Meymun biz bizi ovçuları. sən necə adlandırasan, elə də adlandırasan. Sən nəsən? Biz meymunları ovluyuq, qriplənmədik. Nədənsə onlar çıxıblar, ağıllı olublar, siçovullar kimi yetişdirilib. Silah istifadə edin. Qurna. Bəli, səni də öldü. Yaranız xeyirli sağalıb. Hə, necə deyəsən, mən də o şanslı insanlardan biriyəm, tez sağalıb. Meymunlar, onlar bir bəladır. Onlar şərqə doğru gedirdilər, biz onları izləyik, bax, biz orada bir qəbilə tapırıq və onları məhv edirik və insanlar adətən olduqca minnətdar olurlar, adətən olduqca minnətdardır. Təəccüblü dərəcədə minnətdaram. Deməli, sən bu meymunlar haqqında bilirdin. İndi bizə başqa nə demədin? Deyəsən, indi bu barədə fikrimizi dəyişmişik. Yaxşı, başa düşdüm. Bu meymunlar təhlükəlidir. Bəs nə edək, onları ovlamaq, vadidən qovmaq? Bəli, etimad səs verməsini qiymətləndirirəm, amma məsələ burasındadır ki, meymun probleminizin nə qədər ciddi olduğunu bilmirik. Onların bütün bir Və ordusu mən də olabilir. elə bilirəm ki, siz nə ilə qarşılaşacağınızdan xəbərsiz. Elə isə bizim üçün səhər gəl, biz cənuba doğru gedirik. Yaxşı, cənuba gedin. Sənə ehtiyacımız yoxdur. Günortaya qədər getməyinə əmin ol. Yaxşı, başa düşdüm, bir neçə paniklikdir, hamısı danışır. Cez, gəlib buradan gedək. Xanım, cənab Reyni, həqiqətən də köməyimizə ehtiyacınız var. Bilirsinizmi, biz kömək edəcək, amma məsələ burasındadır ki, bizi dinləməlisən və dediyimiz zaman tam olaraq nə deyilsə onu da edin, yoxsa daha çox insan öləcək. Bu sənin ixtiyarındadır, Cez. Bəli, qulaq asacağıq, amma gəlin bir şey dəqiqləşdirək, qərar qəbul etmək lazım deyil, edirəm. Yaxşı, sənə kömək edəcəyik. Hazırda yox, biraz yatacağıq, amma sabah gəl, bəzi meymunları izləyəcəyik, cəhənnəm olsun, bəlkə hətta bir neçəsini öldürər, qapını bağlayın. Burada bir az qaralama var.